Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Ve huve hayru nasirin ve mu'in. Allahümme salli ala Muhammed ve ali Muhammed. Bu günleri Şaban ayının üçüdü. Güzel bir gündü. Hazreti Ebu Abdillah el-Hüseyin aleyhissalatü vesselamın mevlud günüdü. Hər birinizi təbrik edirəm. Başda zamana imamı, imam-ı zaman Əcəlallahu Teala fərəcəhü şərif olmaqla. Hər birinizi bu gözəl gün münasibəti ilə təbrik edirəm. Hazreti İmam Hüseyin əleyhissalatü vesselam Mədinə şəhərində hicrətin 4-cü ili Şaban ayının 3-də Hazreti Əleyhissalamın ailəsində, xanım Zəhranın ailəsində dünyaya gəlib və bizim üçüncü imamımızdır. Allah'tan istəyirəm, Allah Təbarək və Teala İmam Hüseyin Aleyhisselatü Vesselamın şəxsiyyətinə, o böyük məqamına, hörmətinə xatir Allah Təbarək və Teala bizləri hifz eləsin. Allah Təbarək və Teala gələn günlərimizi xeyrə qərar versin. Və Allah'tan istəyək bu günlərə xatir Allah Təala bizi dünya bərzəh qiyamətdə İmam Hüseyin Aleyhisselatü Vesselamla ayrı salmasın. Təbii ki, İmam Hüseyin əleyhissalatü vesselamdan danışarkən ilk zihnimizə gələn Kərbala hadisəsidir. Harda ki, Hüseyin əleyhissalatü vesselam adı çəkilib, harda ki, İmam Hüseyin adı çəkilir, ilk öncə bizim zihnimizə ta uşaqlıqdan ya Hüseyin zikri, ya Hüseyin zikri eşitmişik, ya Hüseyin zikirləri, mərsiyyələri eşitmişik. Amma bu günləri Mövlud, yəni xoş gündür, xoş günündən ibarətdir ki, zamana imamı, yer üzünün Allah tərəfindən təyin olunmuş, yer üzünə təyin olunmuş, umumi bütün müsəlmanlara təyin olunmuş üçüncü imamımız İmam Hüseyin əleyhissalamın Mövlud günüdür, dünyaya gəldiyi gündür. İmam Hüseyin əleyhissalam Əvvəl İmam Hüseyin əleyhissalamın özü haqqında, şəxsiyyəti haqqında danışsaq, həmişə məclislərin bir neçəsində mən zikr eləmişəm və bu gün də deyirəm, möminlərin gərək hafizəsində bu söz əbədi xatirə kimi, əbədi bir issala ki, çünki bu bizim dindarların əvvəl bildiyi bir məsələ olmalıdır. Bizim dinimiz Dini hökmlərimiz, əqidəvi məsələlərimiz tabedir Quran və hədislərə. Biz hər nə danışsaq, istər o etiqad məsələsi olsun, istər şəri məsələ olsun, biz istinad etməliyik Qurana və sünnəyə. Biz Quran və sünnədən Peyğəmbərimizin əleyhissalatü və səlamın və məsum imamların hədislərinə İmam Hüseyin əleyhissalamın şəxsiyyəti haqqında danışmaq üçün gərək biz Qurana baxaq və İslam Peyğəmbərinin hədis və rivayətlərinə, ondan nəql olunan hədislərə baxaq. İmam Hüseyin əleyhissalam hicrətin 4-cü il dünyaya gəlib. Hicrət, mən keçən məclisə dedim, bir də deyirəm ki, biləsiz, Məkkədən Mədiniyə milad tarixi ilə 622-ci ildə Peyğəmbərimizin hicrət etməsi hadisəsi Hicri qəməri təqviminin başlandığı gündür. Hicrətin 4-cü ili dedikdə, yəni İmam Hüseyin əleyhissalamın dünyaya gəlməsi hicrətin 4-cü ili Şaban ayının 3-ü bu o deməkdir ki, artıq Peyğəmbərimiz Məkkədən Mədiniyə 4 il idi ki, hicrət etmişdi. Yəni Peyğəmbərliyindən 13 il o, 17 il artıq ötmüşdü. 17 il idi ki, Peyğəmbərimiz artıq Peyğəmbərliyə, yəni ayələr vəhiy olunurdu Peyğəmbərimizə. Həzrəti Peyğəmbərimizi 6 il, bəzi rivayət edən 7 il deyirlər ki, İmam Hüseyin əleyhissalam babası Peyğəmbəri görübdü. Bilirsiniz ki, bizim el misalı var. Buyurarlar ki, evlad bir ağaca bənziyər. Evlad bir ağacdır, nəvə isə o ağacın bəhrəsidir, meyvəsidir.
Hazreti Ebu Abdullah Hüseyin Aleyhisselam hakkında Peygamberimizin çox sayılı hədis və rivayətlər var. Hazreti Peygamberimizden nəql olunub. Ama mən birini qeyd eləyərəm. Yəni hədislər bu barədə çoxdur. İmam Hüseyin Aleyhisselam hakkında Aziz Peygamberimiz, İslam Peygamberi buyurur ki, Hüseyin məndəndir. Mən də Hüseyindənəm. Hüseyin məndəndir, mən də Hüseyindənəm. Hər kim Həsən və Hüseyni aleyhissalatü vesselamı sevsə, Hz. Peygamberimiz buyurur, hər kəs İmam Həsəni, İmam Hüseyni, mənim bu nəvələrimi, mənim balalarımı sevərsə, elə bil ki, məni sevibdir. Mənə məhəbbət eləyibdir. Hər kəs məni sevərsə, İmam Həsəni, İmam Hüseyn Aleyhisselamı sevərsə, elə bil ki, məni sevibdir. Yəni, mənə məhəbbət eləyibdir. Və Həzrət buyurur ki, hər kəs onlara düşmənçilik edərsə, hər kəs onlarla düşmən rəftarında olarsa, sanki mənimlə düşmənçilik edibdir. Məncə bu hədis kifayət eləyər. Yəni, başa düşmək üçün, İmam Hüseyn Aleyhisselam şəxsiyyətin anlamaq üçün hədis kifayət eləyər. Və Əhzab surəsinin 57-ci ayəsində Allah buyurur. Baxın, Peyğəmbərimiz buyurur ki, kim İmam Həsəni sevərsə, məni sevib. Kim İmam Hüseynə düşmən olarsa, onu kin bəsləyərsə, sanki mənə kin bəsləyib, mənlə düşmənçilik eləyib. Bu, Peyğəmbərimizin İmam Hüseyn Aleyhisselam haqqında dediyi sözdür. Və Allah Peyğəmbər haqqında nə buyurur? Əhzab surəsinin 57-ci ayəsində Allah Təbarək və Teala buyurur ki, hər kəs Allahı və onun Rəsulunu incidərsə, baxın, bu hədis nə deyirdi? Hədis buyurur ki, hər kəs Hüseyni incidərsə, məni incidib. Hər kəs Hüseyni sevərsə, sanki məni sevibdir. Siz indi bu hədis, bu ayədən nə çıxardınız? Nə düşündük? Hədisdə Peyğəmbərimiz buyurur ki, hər kəs Hüseyin Aleyhisselamı sevsə, məni sevib. Hər kəs Hüseyin Aleyhisselama düşmənçilik eləyibsə, nifrət bəsləyibsə, mənə qarşı çıxıbdır və mənə qarşı düşmənçilik eləyibdir. Allah Təbarək və Teala da buyurur ki, hər kəs Allahı və onun Rəsulunu incidərsə, Allahı incidərsə, onun Rəsulunu incidərsə, Allah dünya və ahirətdə ona lənət eləyər və onun dünya və ahirəti əzablı olar. Allah Təbarək və Teala'nın bəndəsi olan, yer üzünün məsum imamı olan İmam Hüseyn Aleyhisselam haqqında biz saatlarla danışarıq. Ama İmam Hüseyn Aleyhisselam elə bir şəxsiyyətdir ki, İmam Hüseyn Aleyhisselama qədər, bax buna da diqqət eləyin, İmam Hüseyn Aleyhisselama qədər İnsanlar bir çaşqınlıqdaydılar. Kərbəla hadisəsindən sonra yaxşı pis tanındı. Xeyirlə şər iki hissiyə bölündü. Münafiqlə mömin tanındı. Çünki baxsaq Peyğəmbərimizin şəhadətindən sonra Əleyhissəlamın dövründə, imamət dövründə bir iddə cəmaat gəldi, Əleyhissəlama qoşuldu, onu imam bildi. Bir iddə bir neçə ay sonra Xəvaric ki, deyərik biz, xəvariclər. Orada necə yarandılar? Çaşqınlıq içərisindeydilər. Bir gün idi imamı, Əleyhisselamı imam qəbul eləmişdilər. Sabahisi günü ona qarşı çıxdılar. Onu imam qəbul eləyə bilmədilər. Və cəmiyyət çaşqınlıq içərisindeydi. Ondan sonra Həzrəti İmam Həsən Əleyhisselam, Müçtəba Əleyhisselamın dövrü. Dedilər, bu necə imamdır ki, Muaviye ilə sülh eləyir. Bu çaşqınlıqlar, bu tarixdə baş verən çaşqınlıqlar Kərbəlada aydınlaşdı. İnsanlar Kərbəla hadisəsindən sonra yaxşı ilə pisin kim olduğunu, həqiqətin əsl kimin tərəfində olduğunu, hətta İmam Hüseyn əleyhisselamdan sonraki Təvvabın hərəkatı baş verdi, tövbəkarlar. İnsanlar öz başlarına döyüb ağladılar. İndi hərdən irad tuturlar, ha? Niyə insanlar ağlayırlar?
Niye başlarına döyürlər? Niye müsibətli bunu hadisə kimi, yəni bu cür nə bir şəkildə göstərirlər? Bunun hamısının tarixi dəlilləri var. İnsanlar İmam Hüseyn əleyhisselamın həqiqət olduğu barədə zərrə qədər də şübhələr qəlbində qalmadı. Amma əvvəlki dönəmdə var idi. Var idi deyə insanlar bilmirdilər ki, imama tərəf üst tutalar, qeyri imama tərəf üst tutalar. İnsanlar rəhbəriyyət barədə şübhələr içərisində idilər. Amma İmam Hüseyn əleyhisselam baxın, Kərbəlaya hansı ayda gəldi? Qurani kərimə baxsaq, Məhərrəm ayında. Məhərrəm ayına müşriklər İslamdan əvvəl cahiliyyə dönəmində Məhərrəm ayına hörmət eləyirdilər. Yəni Məhərrəm ayında heç vaxtı ərəblər Məkkə, Mədinə cəmaatı cəng eləməzdi, müharibə eləməzdi. Xülasa İmam Hüseyn əleyhissalatu vesselamın bu gün mövlud günüdür, dünyaya gəldiyi gündür. İstəmirəm ki, yəni biz o tarixin bizi qəmləndirən o hissələrinə toxunaq. İmam Hüseyn əleyhissalam bizim üçün, dünya üçün, hətta mələklər aləmi üçün gözəl bir nemətdir. Allaha həmd eləyirəm ki, biz bu gözəl neməti Allahın lütfi ilə başa düşmüşük. Bizim ata-babalarımız İmam Hüseyn əleyhisselam yolu ilə gediblər və bu günlərdə də bizim yaşadığımız dövlət, Azərbaycan dövlətində bütün xalq, cəmiyyət, cəmaat İmam Hüseyn əleyhisselamı tanıyır, onun yolu ilə gedir, onu İslam dininin əsil xilaskarı kimi cəmiyyətə təqdim edirlər. İmam Hüseyn əleyhisselam haqqında bir gözəl hədis də Hazreti Peyğəmbərimizdən inşallah xidmətinizə ərz edeyim. Hazreti Peyğəmbərimiz buyurur ki: "Əhabballaha əhabba Hüseyn." Kim Allahın sevsə, İmam Hüseyn əleyhissalamı sevər. Kimin qəlbində əhabballah, Allah məhəbbəti olsa, əhabba Hüseyn. İmam Hüseyn əleyhissalamın da məhəbbəti onun qəlbində olar. Allaha and verək, Allah təbarək və təala bu günü bizə mübarək qərar versin. Çünki bu gün elə bir gündür ki, yer üzərinə Allahın üçüncü imamının, İmam Hüseyn əleyhisselamın dünyaya gəldiyi gündür. İmam Hüseyn əleyhisselam elə bir iş, elə bir fədakarlıq, elə bir ilahi təqva, elə bir ilahi niyyətlə iş görüb ki, ta neçə illərdir qiyamət gününə qədər də İmam Hüseyn əleyhisselam qəlblərdə yaşayacaqdır. Bütün xalqlar, millətlər İmam Hüseyn əleyhisselamı sevəcəkdir. Təbii ki, sevməyənlər də olacaqdır. Ola bilməz ki, sevməyənlər olmasın. Və İmam Hüseyn əleyhisselam haqqında niyə mən qısa danışıram? İmam Hüseyn əleyhisselam haqqında nəinki müsəlman xalqları, hətta qeyri-müsəlmanlar, müstəmləkə altında yaşayan xalqlar belə öz azadlıqların İmam Hüseyn məktəbindən örnək götürüblər. Allah təala İmam Hüseyn əleyhisselama xatir bizə nəzər eləsin və bu gözəl günü Allahdan istəyək ki, bu gözəl günə xatir Allah bizi dünya, bərzəx, qiyamətdə İmam Hüseyn əleyhissalatu vesselamdan ayrı salmasın. Vəssalamu aleykum və rəhmətullahi və bərəkatuhu.